Nuh peygamberin gelmişti yanından sonra dağlarda. Onun üçüncü oğlu Yafes adında oğlu. Bəli, və hardasa Naxçıvan zonasını yağın ki, bağlayırlar bunlar. Demək, bu temanı. Burada yaranan insanlar üçün 12 şəhər tikdirir. Və bu şəhərin adları verilir burada. Aban, Azər, Bəhmən, Day, Mehir, Murdad, Tiri, Ordu, Behişt, Fəvvardin, Xorda, Şəhrivar və Əsləndə. Bu şəhərlərin tarixi hansı əsrə qədər dayanır? Yəni, əsasən, çox maraqlısı odur ki, 13 min, həmən bu 12-13 min il hansı dövrdür? Atlan dövrü bitir, hı-hı, və yeni bizim İrqin dövrümüz başlayır. Və burada mifoloji sisteminə nəsə bizə çatdırmaq istəyirlər. Mən maraqlandım bu adlar nədir və tapmışam ki, bu 12 ad əslində Zərdüştlərin müqəddəs 12 ilin içində olan deməli, ayların adıdır. Hı-hı. Və ona görə də Azər də orada var və çox maraqlı ki, Tiridir. Tiri nə deməkdir? Qədim türk dilində Tiri Sirius deməkdir. Bəli, və danışır sonraki hadisələri. Bu, deməli, 12 şəhərdə yaşayan xalqlar, deməli, Yafes öləndən sonra onun xatirinə Araz çayın, deməli, üstündə, hı hı, onun xatirinə şam ağızları əkiblər. Bir versiya da var, onu mən Zəngəzur Vədi kəndindən maraqlanmışam, bir informasiya gəlib. Bu şam ağacı deyildi, sənibər ağacı idi. Sənibər də dağdağandı bizdə, eşitmişsiniz. Və bu ağacları sitayiş eləməyə başlayıblar. Necə ki, Yafəs onların başçıları olub. Və bu yerin adı Əran, ərlərin an sufus yeridir. Yəni,